Müəllimlik olduqca şərəfli peşədir. Cəmiyyətdə müəllimlərə həmişə böyük hörmət və sayğı olub. Ulu öndər Heydər Əliyev müəllim adını uca tutardı. Müəllimlik bütün peşələrdən ən şərəflisi hesab edərdi. 5 oktyabr Azərbaycanda bu tarix təntənəli şəkildə qeyd olunur. Ən böyük sərkərdəni, ən dahi alimi yetişdirən müəllim. Bu ad Abşeron rayonunda hər zaman əziz tutulub. Müəllimlər günü təmtəraqla qeyd edilir. Xırdalan şəhər 2 nömrəli tam orta məktəbdə 5 oktyabr müəllimlər gününə həsr olunan tədbir təşkil olundu. Tədbirdə məktəb rəhbərliyi ilə yanaşı müəllimlər və sevimli şagirdlər də iştirak etdilər. Xırdalan şəhər 2 nömrəli tam orta məktəbin direktoru Ədalət Cəmalova çıxış edərək, əvvəlcə müəllimləri Peşə Bayramı günü münasibəti ilə təbrik etdi. Direktor, Respublikada təhsilin maddi-texniki bazasının möhkəmləndirməsi istiqamətində görülən işlərdən danışaraq, son illərdə Abşeron təhsil sistemində qazanılan uğurları məhz bu sahəyə rayon rəhbəri tərəfindən göstərilən diqqət və qayğının nəticəsi kimi dəyərləndirdi. Ədalət Cəmalova tədbir iştirakçılarının diqqətinə çatdırdı ki, müəllim yüksək əqidəyə, mədəniyyətə və mənəviyyətə malik olub, daim vətəndaşlıq nümayiş etdirməlidir. Bütün dövrlərdə müəllim əməyi yüksək qiymətləndirilib. Tarixi şəxsiyyətlərin bu insanlar haqqında dəyərli fikirləri də həmişə öz əhəmiyyətini saxlayır. Toplantıda çıxış edən Abşeron rayon Ağsaqqallar Şurasının sədri müavini Cəfər Quliyev və Abşeron İnformasiya Agentliyinin rəhbəri Anar Nağıyev, Ulu Öndər Heydər Əliyevin Azərbaycan təhsilinə olan diqqətindən danışaraq, Prezident İlham Əliyevin qayğısı nəticəsində təhsildə son illər əldə olunan uğurlar barədə məlumat verdilər. Sonra direktor Ədalət Cəmalova Müəllimlər Günü münasibəti ilə fəxri media diplomu ilə təltif edildi. Tədbir məktəblilərin, eləcə də ölkəmizin tanınmış musiqiçilərinin ifasında bədii hissi ilə davam etdirildi. Keçdim bütün yollar, qəlbimdən keçib gedim, gözlərim bu dünyalar yox. Bizim günəş kimi saf qəlbimizin əbədi mehmanına çevrilən əziz müəllimlərimiz Nizam Rəsulov, Kamil Quliyev, Dünya TV.